Ölkəsinə koma halında qaytarılan Otto Friedrich Warmbier vətənində dünyasını dəyişib. 1394-cü ildə turist qrupunun tərkibində Koreya Xalq Demokratik Cumhuriyyətinə gələn Warmbier qaldığı hotelin xidməti otağında siyasi plakatı divardan qoparıb. Buna görə o, Şimali Koreya Ali Məhkəməsi tərəfindən 15 il müddətində azadlıqdan məhrum edilib. Warmbier Koreya xalqının birliyini sarsıtmaqda günahlandırılmışdı. Amerika Kongresinin Nümayəndələr Palatasının Xarici Əlaqələr Komitəsinin sədri Ed Royce isə bu hadisədən sonra Vaşinqtonun Şimali Koreyaya turistik səyahətlərə qadağa tətbiq etməsinin zəruri olduğunu hesab edir. Bu barədə komitənin bəyanatında bildirilir. Fikrim və dualarım Warmbier'in ailəsi ilədir. Son 18 ay ərzində onlar inanılmaz acı və əzab yaşayıblar. Sadəcə ona görə ki, güya oğulları Pxenyanda hoteldə divarın plakatını çıxarıb. Ümid edirəm ki, onlar bir gün bu mənasız ölümü unuda və daxili sakitliyi tapa biləcəklər, deyə Ed Royce bildirib.